Bizə də deyirlər siz susun. O qəhbə balası Bəylər Əyyubov var ha. Sinəsində medalların yerindən, əlindən yer yoxdur. Bir deyən yoxdur ki, Bəylər Əyyubov, sənin bığva itəliyim mən. Sənin boyuva soxum mən. Sənin yaşayışıma soxum Bəylər Əyyubov. Sən neynəmsən ki, o qədər medalın var? Neynəmsən? Birinci Qarabağ müharibəsində iştirak eləmsən, qəhbənin balası. Ayarlıvadır qəhbə Bəylər Əyyubov. İkinci Qarabağ müharibəsində iştirak eləmsən. O medalları, şərəf ordeni, şöhrət ordeni, bayraq ordeni, vətənə xidmət ordeni. Qəhbə balası sənin vətənin birini, Bəylər Əyyubov. O boyda medalı hardan almışsan? Bir deyən yoxdur. Ha. Vasif Talıbov milyardlarla pul oğramışdı. Azərbaycanın qəhbə mətbuatı da vururdu. 40 milyard oğruyub, nə bilim, torpaq satıbdı İrana. Bən oldu Vasif Talıbovu həbs eləmədilər. Dubayda otelləri, qəhbə general oğlu bir gün orduda olmayıbdı. Bugün də miqrasiyada generaldır Rıza Talıbov. Xeyr ola. Niyə yerindən tərpətmədilər? Çünki bir qəhbəni Bəylər Əyyubov alıbdı. Digər qəhbəni də Vasif Talıbov. İki qəhbiyə evləniblər, bunlar qudadılar. Başa düşdünüz? Qudadılar. Və salam kütləman Bəylər Əyyubov Vasif Talıbovun götünü qorudu. Yenə də kef edirlər, yenə də oliqarx ayaqı sürürlər. Əli Nağıyev, anamın ruhuna soxum. Fuad Ələsgərov, atamın məzarına soxum. Kamran Əliyev, arvadımın xirtdəyinə qutarım. Niyə həbs eləmirsiniz bunu? Hə? Niyə həbs eləmirsiniz Vasif Talıbovu? Niyə Cavanşir Feyziyevi həbs eləmirsiniz? Hə, qəhbənin balaları. Niyə 1 milyondan yuxarı pul oğrayan qəhbənin balalarını həbs eləmirsiniz? Hamısından pulunu alırsınız, buraxırsınız. Toyuq oğrusunu tutursunuz, çörək oğrusunu tutursunuz. Azından ölürəm deyən adamı ki, azından ölürəm.